ekranda görsənəm. COP29-a ev sahibliyi edəcək ölkə olan Azərbaycan bugün vahid onlayn rezervasiya platformasını təqdim edib. Səhifəsidir. Burada gördüyünüz kimi qalacaq qonaqların oteldən istifadə edəcəyi tarixlər. Platforma iştirakçılara noyabr ayında Bakıda keçiriləcək BMT-nin iqlim dəyişmələri üzrə konferansında iştirak üçün otel və digər yerləşmə vasitələrini rezerv etməyə imkan verəcək. Onlayn rezervasiya sistemi əvvəlki COP tədbirləri üzrə də ənənəvi tərəfdaş hesab olunan beynəlxalq şirkət tərəfindən hazırlanıb. İlkin olaraq Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu ərazisində fəaliyyət göstərən yerləşmə vasitələrindən ulduz təsnifatından keçmiş 100-dən çox otel, Sibris yaşayış kompleksindəki və atletlər kəndindəki yerləşmə vasitələrinin ilkin olaraq müəyyən qismi artıq platformaya yerləşdirilib. Platformada istənilən ulduz dərəcəsinə uyğun yerləşmə müəssisəsi mövcuddur. Müvafiq olaraq qiymətlər də ulduz dərəcəsindən və otaqların növündən asılı olaraq dəyişir. O da vurğulanmalıdır ki, dövlət bu platformada qiymət tənzimləsində iştirak etmir, qiymətlər sahibkarlar tərəfindən müstəqil şəkildə müəyyən edilir. Bu otellərdən tədbirin məkanına birbaşa nəqliyyat xidmətinin təşkili də nəzərdə tutulur. Bu otellərdən əlavə növbəti mərhələdə alternativ yerləşmə vasitələrinin də satışa çıxarılması nəzərdə tutulub. Otellər əsasən iki kateqoriya ilə seçilib. Birincisi, ulduz kateqoriyası olan artıq otellərdir ki, dövlət tərəfindən audit olunub, ulduz almış otellərdir. Digər tərəfdən həmin bu platformada yerləşdirilən otellərdə logistika baxımından, yəni transportda əlçatanlıq olacaqdır. Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu ərazisində fəaliyyət göstərən 300-dən artıq yerləşmə vasitəsi audit olunub və onlardan 200-ə yaxın otel təsnifatdan keçirilərək ulduz dərəcəsi əldə edib. Ulduz təsnifatından keçməyən 40-a yaxın otelə nöqsanları aradan qaldırılmaq üçün müddət verilib. Hal-hazırda regionlarımızda yerləşən otellərdə də ulduz təsnifatı üzrə işlərə başlanılması nəzərdə tutulur. BMT-nin texniki missiyası artıq ilin əvvəlində ölkəmizdə olub, ilkin olaraq müsbət qiymət verilib. Həmçinin məlumat verildi ki, tədbir müddətində otellərə dəstək olmaq üçün minə yaxın turizm könüllüsünə təlimlər keçiriləcək. Həmin könüllülər müvafiq otellərə təhkim olunacaq.